Mən bir konkret cəmiyyətdə yüzlərlən ideya var. Mən o ideyanın birini müdafiə. Sən isə bütünlükdə qadınların adından danışırsan. Mən bundan başqa başqa şey deyirəm. Danışırsın? Mən ancaq demokratiyadan dəstəkləyən liberal təfəkkürlü adamların adından danışıram. Azərbaycanın nə qədər adam demokratiyası? Elə onlar bir də 1%. Hani onda nə mənası var? Sən isə 100% qadın adından danışırsan. Sən deməlisən ki, mənim kimi qadınlar belə-belə düşünür. Mən demirəm ki, qadınlar hamısı mənim dediyim kimi olmalıdır. Ümumiyyətlə heç bir feminist iddia eləmir ki, bütün qadınların qadınlar konkret olaraq feminist hərəkatın iddiası, bəyanına əsasında yaşamalıdır. Hər qadın necə istəyirsə özü yaşamalıdır. Amma əvvəlcə biz onu sorğulamalıyıq ki, bu qadınlar bunu özümü seçir, özümü istəyir, yoxsa böyük bir manipulyasiya məsələdir. Bir qızı zorlan ərə veriblərsə cinayətdir. Bir qız boşanmaq istəyirsə ona mane olsa bu cinayət. Bunlar qanunda nəzərdə tutulmur. Bunu sizin o mənəvi dəyərləriniz eləyir konkret olaraq. Siz deyəndə siz hansı millətsiz siz? Yox, siz deyirəm. Hansı millətsiz? Sərdar Cavalovunu